Ağır atletika üzrə dünya çempionatı Ermənistanda keçirilməyəcək. Azərbaycan Ağır Atletika Federasiyasının idarə heyətinin üzvü Anar Hüseynovun verdiyi məlumata görə, bu barədə Beynəlxalq Ağır Atletika Federasiyasının icraiya komitəsinin Kubada keçirilən iclasında qərar qəbul edilib. 2024-cü ilin Ağır Atletika üzrə dünya çempionatının keçirilməsi hüququ Ermənistana deyil, Bəhreynə verilib. Xatırladaq ki, Apreldə İrəvanda keçirilən Ağır Atletika üzrə Avropa çempionatında Azərbaycan bayrağına qarşı hürmətsizlik edilmişdir. Milli komandamız buna etiraz olaraq yarışda iştirakdan imtina etmişdi. Azərbaycan Ağır Atletika Federasiyası Gənclər və İdman Nazirliyi ilə birgə məsələ ilə bağlı nüfuzlu beynəlxalq təşkilat və federasiyalara, o cümlədən beynəlxalq Ağır Atletika Federasiyasına çoxsaylı müraciətlər etmişdi.